Salam, hər vaxtınız xeyir olsun. Sizler üçün hazırladığım buraxılış imtihanı programı əsasında üçüncü sınav imtihanının doğru cevablarını izahlı surette təqdim edirəm. A ədədinin natural bölgelerinin sayı tələb olunurdu. Bilirik ki, 7 faktorial, 6 faktorial vuru 7 kimi yazıla bilər. Yazdıq və 6 faktorialı mötərizə xaricinə çıxardırıq. Alınır 6 faktorial vur 6, o isə bərabərdir. 6 faktorial 1'den 6'ya kadar olan ədədlərin hasilidir, düzdür mü? İndi onları sadə vuruqların hasili kimi yazaq. 4, 2 vur 2'dir. Belə. O isə 2 üzeri 5, 3 üzeri 3, 5 üzeri 1 edir. Və natural bölələrinin sayının tapılması desturuna görə qüvvətlərin üstü bir vahid artır və vurulur. Hər halda qaydanı tanıyırsınız. Və doğru cavab 48'dir uşaqlar. İkinci sual maraqlıdır. Funksiyasının qiymətlər çoxluğu tələb olunurdu. Burada arkosinus, ümumiyyətlə, A'nın qiymətlər oblastı qaydadır. 0, pi parçasıdır. Yəni onun aldığı ən az qiymət 0, amma ən çox qiymət pi'dir. O mənada bizim funksiyanın qiymətlər oblastı, yəni y-ın daxil olduğu oblast 4 üstəgəl 0, 4 və 4 üstəgəl pi parçasıdır. Kəsənlər arasındakı bıçaq tələb olunurdu. Toplu da var, bir neçə dənə qaydadır. 88 dərəcə minus 34 dərəcə böl 2 doğru cavabdır. 54 böl 2, 27 dərəcədir. Dördüncü sual, x-ı tapın tələb olunur. Sinuslar teoreminə görə tapılır uşaqlar təbii ki. A böl sinus alfa bərabərdir, B böl sinus beta qaydasına görə. Yəni yazdıq, buradan x çarpaz vurub qiymətləri yerinə qoysaq, x 2 kök altında 3'ə bərabərdir, birbaşa yazdım. Beşinci sual hansı cüt funksiyadır uşaqlar? Orada A variantı doğru cavabdır. Çünki x kvadrat vurub kosinus x cüt funksiyadır. Niyə? Çünki x'in üstü cüt rəqəmdir, x kvadrat ayrılıqda cüttür. Kosinus x trigonometriyaya görə ayrılıqda cüt funksiyadır. Hasil müsbətdir, yəni A variantı cüt funksiyadır. Altıncı sual tənliklər sistemidir. X, Y hasili tələb olunur. Maraqlıdır uşaqlar. Təbii ki, burada X, Y ayrı aralıqda tapılmalı deyildi. Birinci tənliyin hər iki tərəfini kvadrata yüksəldirəm. Və onu A plus B'nin kvadratına görə açıram. Bərabərdə 25. Sonra bu ikisi 13'dür verilmiş de ona görə. Yazırıq belə. 25 minus 13, 12'dir. 2 böl x, y bərabərdir 12. O isə x, y bərabərdir 1 böl 6. Doğru cavabdır. 7-ci sual oxşarlıqdır. Diagonalların nisbəti verilmişdir. Perimetrlərin nisbəti tələb olunurdu. Oxşar figurlarda uyğun ölçülər nisbətləri bərabərdir. İni bir əmsalın ama sahələrin nisbəti kvadratıdır. Ama burada doğru cavab 1 böl 2'dir. Perimetrlərin nisbəti tələb olunurdu. 8-ci sual ehtimaldır mı? İnanmıram. Ehtimal çətin gəlir. Yəni gəlsin bəlkə saat bundan da sadə gəlir amma mən kürətipli seçmişdim. Bu tip məsələlər kombinzonla tapılır. Yəni kəsr xətti məxrəcə ümumi halların sayı normalda 10 kürəcik var qutuda və onlardan 5-i çıxarılır. O isə o deməkdir ki, kombinzon 10-dan 5 yazılmalıdır. Məxrəcə qayda elədir. Və çıxarılan kürələrdən ikisinin ağ, yəni 6 ağ var. Yəni içəridə kombinzon 6'dan 2 vurulsun. Ve 3'ünün kırmızı, 4 kırmızı var içeride. 4'ünden 3'ü çıxır. Yani kombinzon 4'ten 3 kimi o yazılır. Ve bunu ben artık kabaksız hesablamışam uşaqlar. Onları ayrı ayrılıkta hesabladık da 5 böl 21 doğru cevabdır. 9. sual sadedir. LGX T demək lazımdır uşaqlar. Ve T'den asıl rasional tənliy alınır. Və burada T1, 2'ye, T2, 3'ye beraber olur. Mən birbaşa yazdım. Mütləq əvəzləmə də qoymalı unutmayaq. LGX bərabərdir, 2X bərabərdir. 10 əsasına görə də 10 üzeri 2, 100. Bir də 3 qoyaq. LGX bərabərdir, 3. LX bərabərdir, 1000. 100 və 1000 doğru cavabdır. 4-cü, 10-cu sual sonsuz azalan əndəsi siz cəmini tapın tələb olunurdu. Düzdürdü. B1 böl 1 minus Q. B1, yəni birinci ədə 18'dir bizdə. Q silsilə vurğu, yəni ikinci ədə, birinci ədə olan nisbəti, yəni 12 bölü 18, o isə hesabladığımızda 54 doğru cavabdır. 11-ci sual bəli sadədir. Təbii ki, qəbulda da olacaq sadə suallar. Mənfi 4, minus 100. Burada kvadrat mənfi yazılmalıdır uşaqlar. Bəli, mötərizədə olanda mənfi olmur, amma belə yazılmalıdır əlbəttə. Onu unutmayaq. Nisbət 1 doğru cavabdır.
Onu kez üstü çoğu silindirin yan setine atılışı alınan kvadrattır. Gördüğünüz gibi kvadratı çekmişim. Bu silindirin yan setinin açılışıdır artık. Yani bu sanki kvadrat şekilli verektir. Yani o verek bağladığımızda silindir yaranır tabii ki. O zaman silindirin hündürlüğü ile kvadratın tarafına beraber olur. Maraklısı orada da ki uşaklar, bu silindirin oturacak çevresinin uzunluğu bak aya beraber olur. Böyle. Şimdi biz bunu bağlayarak ve orada çevre yaranır. Yani oturacak çevresinin uzunluğu aydınlığı mı? Aya beraber olur. Oysa radyosu buradan taparak A böl 2 pi kimi. Böyle böyle. Silindirin hacmi talep olunur. Silindirin hacmi pi r kvadrat h düsturuna göre tapılır. Kıymetleri yerine yazanda ben artık kabakçadan hesaplamışam. A kub böl 4 pi doğru cevaptır. Limit görmedim sınavlarda ama abiturient jurnalında adı çekilir diğer ihtimalle karşı bir tane sağladım sınava. X kuba bölünmeli her bir hat toplumumuzda bir neçe tane var. 7 bölü 2 doğru cevaptır. 14. sual f'x tapılır tabii ki 2x'dir teoremesi. Fx'in yerine ise x kvadrat minus 2 yazarak ve kvadrat tenliği alınır. O ise onun köklerinden biri menfi 2, diğeri müsbet 1'dir. Büyük kök talep olunurdu, doğru cevap 1'dir uşaklar. 15. sual bu ilde kabulda iştirak etti. Toplumumuzda da var. 1 bölü logaritma 40 esasından 2. Yani buna biz bakabiliriz. Logaritma 2 esasından 10 vur 1 bölü logaritma 40 esasından 2. Yani kayda da 1 bölü logaritma a esasından 1, logaritma b esasından a'dır. Yani buna belə baxırıq, logaritma 2 əsasından 40 kimi, belə deyim, bu atlayır, yuxarı vurulur buna, amma tərsinə, yəni logaritma 40 əsasından 2 olur, logaritma 2 əsasından 40 aydındır. Bu isə logaritma 2 əsasından 5 vurulsun, logaritma 2 əsasından 80, aydın oldu mu? 1 bölü logaritma 80 əsasından 2, logaritma 2 əsasından 80-dir, tərsidir çünki. Logaritma 2 əsasından onu biz logaritma 2 əsasından 2, üstə logaritma 2 əsasından 5 yaza bilərik, çünki 2 vur 5, 10 edir bu onun xassəsidir. 40 isə 8 vur 5 kimi düşünürük. Belə. Logaritma 2 əsasından 80 isə logaritma 2 əsasından 16, üstə logaritma 2 əsasından 5 kimi yazırıq. Çünki 16 vur 5, 80. Və işimizin gedişatının asanlaşması üçün logaritma 2 əsasından 5-ə T deyirik uşaqlar. T deyirik. Aydındır mı? T əvəzləməsi edirik. Bu isə 1 edir. 1 üstə qal T olur, burada isə 3 edir, 3 üstə qal T olur, bəli, bəli, T üsulu ilə. Minus bu isə T'dir, bu isə 4 plus T'dir, belə uşaqlar. Mötərzələri vurub açırıq, 3 alınır doğru cavabda. 16-cı sual, trigonometrik şəkildə verilmiş kompleks ədədlərin bölünməsidir. R1 böl R2 qaydadır. Kosinus fi 1 minus fi 2, üstə qal i sinus fi 1 minus fi 2 qaydadır. Bu isə cəbri şəkildə göstərin tələb olunur deyə ki, bərabərdir 2 bölü 3 qiymətləri yerinə yazdırıq. Başqa heç nə. Kosinus mənfi 45 dərəcə kökdə 2 bölü 2. Orada isə sinus 45 dərəcə, yəni kökdə 2 bölü 2 mənfi. Belə doğru cavabdır. Bu o qədər bəsdir. İndi vurub açmaq da olar. O da düzdür. 17-ci sual. Əkobdur ən kiçik ortaq bölünən təbii ki 72 doğru cavabdır. 18-ci sual çox maraqlıdır. Məxrəcindəki ifadəyə biz baxırıq uşaqlar. A üstə gəl 0 tam 15'in B'nin kvadratı kimi? Bəli, bəli, onun açılışıdır. Bir ixtisar gedir. Maraqlısı oradadır ki, 2-yə vururuq onun surəti və məxrəcini. 2 olur, bir də 2A plus B olur məxrəcində. 2A üstə B ifadəsinin qiyməti isə 5 verilmişdir. 2 bölü 5, 0 tam 14 doğru cavabdır. 19-cu sual rombun tərəfi 12 olarsa orada suallar var idi. Hündürlüyünü tapın. Kör bıçağı 120 dərəcə verilmişdir. O zaman iti bıçağı 60 dərəcə düşər, düzdür mü? Hündürlüyün çəksin, mən rombu həmişə paralelogram kimi çəkirəm, hündürlüyü yaxşı görsəniz. 30 dərəcə bıçağı qarşısında duran qaydı hipotenuzun yarısıdır, 12 bölü 2, 6. 60-ın qarşısında duran qaydı isə 30-ın qarşısında duran qaydının kök üçüncüsüdür. Bu isə o deməkdir ki, hündürlük 6 kökdə 3-ə bərabərdir. Kiçik diagonal tələb olunurdu. Kiçik diagonal təbii ki, burada bərabər tərəfin 3 bıçağı yaranır və 12, 12, 12, yəni kiçik diagonal 12-yə bərabər olur orada. Bir də suallardan biri belə idi. Rombun böyük diagonalını tapın. Onu ayrı çəkmək istəyirəm.
Trab 12'dir ve kör bacak 120 derecedir. Şimdi onu kosinuslar, kör bacak, büyük diagonal bu da. Şimdi onu uşaqlar kosinuslar teoremine göre de tapmaq olur. Tabii ki sinuslar teoremine göre de tapmaq olur. Mən kosinuslara göre yazdıram. Kosinus 120 mənfi 2'de 1'de hesablasaq 12 kökte 3 doğru cevabdır. Ona göre 1'e 1, 2'ye 3'e 2'ye uyğundur. Yoxlayın. 20. sual maraqlıdır. Kvadratlar fərq edir uşaqlara. Onu A minus B, A plus B olarak buruklara ayırırıq. Belə. Birinci taraf. Kosinus kvadrat alfa minus sinus kvadrat alfa. Yani kosinus 2 alfadır. 22 tam 15 2'ye vuranda 45 derece olur. Ama ikinci taraf birinci yeniliğe göre 1'e beraberdir. Oysa kosinus 45 derece köfte 2 bölü 2 doğru cevaptır. 21. sual 4 bıçaklı piramidanın neçə yan dili var? 4 yan dili var uşaqlar. Yani yan dil soruşulur. Dil yox. Orada dikkatli olaq. 22. sual kvadratik bərabərsizliyi həll edin. Tabii ki sadədir. Mötərizələr vurulur, açılır. X1 və X2 tapılır. Mən artıq onu yazmışam. Yəni 1,5, 1 də X2 müsbət 0 tam 10,5-dir. Ədəd oxu üzərində qeyd olunur və intervallar üsuluna görə həll olunur. Mən birbaşa yazım. Siz yoxlayın cavabı. Mənfi sonsuzluq, mənfi 1,5, birləşmə 0, tam 10,5, müsbət sonsuzluq. 23 çox maraqlıdır, bu ildə iştirak etdi. Uşaqlar, mən sizə bir dənə söz deyim. Düzbucaqlı trapesiyanın diagonalları perpendikulyar olanda belə bir maraqlı qayda var. H kvadrat bərabərdir AB, yəni hündürlük üçün. Bəli. O mənada hündürlüyün kvadratı bərabərdir 8 vur 18, yəni 144. O isə hündürlük 12-dir. Bu 12 yazsaq, kiçik diagonal tələb olunurdu imtihanımızda və buradan düzbucaqlı üçbucaqdan Pifagor teoreminə görə təbii ki onu tapırıq. 12-nin kvadratı üstə 8-in kvadratı, o isə kök altında 208 edir. 24-cü sual eğilir dairələri ilə. Ola bilər gəlsin uşaqlar, biri A, biri B. Birinci adropini atar, yəni A'da, yalnız A'da olanlar 9, yəni 12'dir deyə bura 3 düşər, çünki 9 üstə 3, 12 olması üçün. Birləşmə 22'dir, demək ki, bura 10 yazaq, 9 üstə 3, üstə 10, 22 etməsi üçün. Ona görə MB tələb olunur, 3 üstə qəl 10, 13 doğru cavabdır, yəni B çoxluğunda elementlərin sayı. 25-ci sual sıranın modası 19 olarsa x-i tapın. Moda sırada tekrarlanan, ən çox tekrarlanan ədədə deyilir. 1-19 var, yəni modan 19 olması üçün artıq 2-ci 19-un olması lazımdır. Doğru cavab 19-dur. Bu qədər uşaqlar, sağ olun.